Mənim adı familiyam Adambayev Rəcəbbay. 1999-cu il Ürgənc şəhərində doğulğanam. Musaxa özü mən yaş vaxtından çizmaçılıq, rəsm çizişə qızıqamam. Şu qızıqışıma əsasi səbəb olğan. Boş vaxtlarda köpüncə futbol oynaşa qızıqamam. Futbol oynaş, şu özümü yakın coralarım bilen bir gel vakt ötkezeş. Aile azala bilen oturup bir gellikte boş vaktla da. Sayakatlara çıkışlara kızık ama. Data kızık baslan geldi beri köpünce vaktimi data da ötkezip durman hazırdı. Hazır bir gün günde köpleb kurulup durgan, belent belent öyleden. Şulanı kurulup durgan adamlarına motivasyon alamaz. Mesela benim şuladan yatıp kurup bilemem. Uladanam zorunu kuramam deyip niyet edip şu işe kolurgan ben data oku merkezim terleyen ben şunçun. Hayatta uzak yürüdü on insanım. Bir önü görülmüydü on iç kara insanlardan uzak yürüdü. Gelecekteki maksadım şu özümü okup yürüyen az arkitektura ve dizayn sahasında özümü, kesimi, yaxşı mütexessisi bulup elə yurtə faydası deyədən arxitektor olub çıxış. Biz yəni özlərimizin şu Xarəzm vilayəti Ürgənc şəhərində aladan olsaq, bizə də kuruluş sahəsi hələ indi başlandı. Hələ indi yola çıxdıq. Xuda xalasa 5-10 yıldan kəyin təsavvür qılıb bunu da 10 dərəcədə kök kuruluşla, özgərişlə oladı bizə də.